Böyrək daş xəstəliyinin müalicəsi daşın tipinə və ölçüsünə görə dəyişir. Əgər xəstəni 6-7 milli daş narahat edirsə, xəstəni müayinə edirik, bir neçə analizlərdən keçiririk, iltihabı göstəricilərinin yüksək olub-olmamağına baxırıq. Əgər iltihabı göstəricilər normaldırsa, xəstəyə müalicə yazırıq, daşı əridirik və yaxud düşürürük. Endoskopik əməliyyata daşın ölçüsünə və sıxlığına görə qərar veririk. Əgər daş 2 cm qədər olarsa, heç bir kəsik etmədən təbii yoldan daxil olub, CD axarından qalxaraq daşı lazerlə parçalayıb çıxardırıq. Və yaxud daş 2 cm-dən böyük olarsa, bel nahiyəsindən iynə ilə böyrəyə daxil olub, daşları parçalayıb çıxardırıq. Xəstə 2 gün klinika şəraitində qalır və sonra evinə uğurlayırıq.